Astara'da ər və arvad bir-birini bıçaqlayıblar. Hadisə səhər saatlarında Astara şəhərində qeydə alınıb. Bərəki rayonunun Şahağacı kənd sakini 38 yaşlı Yeganə Hüseynov, onunla qeyri-rəsmi nikahda olan 33 yaşlı Təngərüd kənd sakini Kamil Hüseynov ilə Qum küçəsində kirayədə yaşayıblar. Aralarında yaranan şəxsi münaqişə zamanı Yeganə Hüseynova meyvə qabındakı bıçaqla Kamil Hüseynovun boyun nahiyəsinə xəsarət yetirib. Yaralı Kamil Hüseynov bıçağı onun əlindən alaraq qarşı tərəfin bədəninin müxtəlif nahiyəsinə 6 bıçaq zərbəsi endirib. Hər iki yaralı Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Əməliyyat olunduqdan sonra reanimasiya şöbəsinə yerləşdiriliblər. Qeyd edək ki, hadisə zamanı evdə Yeganə Hüseynovanın əvvəlki nigahdan olan yeniyetmə qızı olub. Faktla bağlı Astara rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırma aparılır. Cabir Məmmədov, Səs TV, Astara.